أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Senden serhoş edici içki ve kumar barəsində soruşurlar. De ki, ikisində də həm böyük günah, həm də insanlar üçün mənfəət vardır. Amma günahları mənfəətlərindən daha böyükdür. Səndən Allah yolunda nə xərcləyəcəklərini soruşurlar. De ki, ehtiyacınızdan artıq qalanını. Allah ayələri sizə belə bəyan edir ki, bəlkə fikirləşəsiniz. O zaman Musa öz qövmünə demişdi, Ey qövmüm, Allahın sizə olan nemətini xatırlayın. O, sizin aranızdan peyğəmbərlər göndərdi. Sizi hökmdarlar təyin etdi və aləmlərdən heç kəsə vermədiyini sizə verdi. Həqiqətən, şeytan sərxoş edici içki və qumar vasitəsilə sizin aranıza ədavət və kin salmaq, sizi Allahı yad etməkdən və namazdan ayırmaq istəyər. Siz buna son qoyacaqsınızmı?